ABŞ-ın Michigan Üniversitesi'nden olan Amerikalı alimler, insanın immun çatışmazlığı virusunun potensial olarak tamamıyla müalicə edə biləcək yol tapıblar. Alimler, virusun yoluxmuş orqanizmin immun sisteminden yayılmak için istifadə etdiyi zülalı bloklaya bilən antibiotik sinfini kəşf edib. Medical Media Proceeding of National Academy of Science jurnalına istinadən xəbər verir ki, virusa kömək edən bu zülal nef zülalıdır. Məhz onun köməyi ilə insanın immun çatışmazlığı virusu digər MHC-1 zülalının fəaliyyətini boğur və bununla da immunitet sisteminin aradan qaldırılması lazım olan yoluxmuş hüceyrələri tanımasına mane olur. Mikrobial sintez məhsullarının LSI kitabxanasında alimlər nef zülalını blok edə biləcək pleikomakrolit adlı antibiotik sinfi tapıb. Tədqiqatçılar təcrübələri zamanı yoluxmuş hüceyrələri pleikomakrolit konkanamisin A ilə müalicə etdikdən sonra sitotoksik T hüceyrələri yoluxmuş hüceyrələri təmizləyə bildiklərini aşkar ediblər.